Adı dövlət qulluqçusu gedənlər vətəndaşla qulçu mu rəftar eləməlidir mi? Ha, valla adam yaşamaqdan bezir. Sahil babayı, buradan üzümü saat tuturam. Vicdanın olsun, insafın olsun. Abi sen bu cemaati ne inemezsin? Sen fikrin nedir? Kanalımıza müraciət edən Tərtər rayon Kəngərli kənd sakini Savalan Kərimli bildirir ki, o 2012-ci ildə həqiqi hərbi xidmətdə olarkən qar uçqununa düşüb və xəsarət alıb. 7 ildir ki, bu səbəbdən aldığı aylık müavinət isə artıq ödənilmir. Hazır ki, maddi vəziyyətinin də ürək açan olmadığını deyən vətəndaşın daha ətraflı öz dilindən işitək. Mən Kərimli Savalan, Tərtər rayon Kəngərli kəndində yaşayıram. Özüm 2012-ci ildə hərbi xidmətdə olmuşam. Hərbi xidmətdə olduğum müddətdə bir il çay, hərbi xidmətdə olduğum müddətdə mən orada qar çıxınına düşmüşəm. Orada məni qospital aparıblar. Qospitalda mənim ciyarımda da ləkə çıxıb. Məni oradan kamsabat ediblər. Ondan əlavə 2 dənə də xəstəliklə məni kamsabat ediblər. 7 ildir ki, aldığım təqaüdümü, 50-liyimi, saxta pensiya kimi yazıb bütün problemləri üst-üstə atıblar. Başım tutur huşsuz vəziyyətdə. Harada tutsa orada da qalırım. İşləməyə də ki, bax bu şəxsən, başım tutur, huşsuz vəziyyətdə qalırım da özümdən gedirəm. Dişlərim kilitləşir, pis vəziyyətdə olur. Bu xəstəlik sayılmır. Sayılmır bu xəstəlik. Aləli adamam, xəstə halda mən hara getməliyəm, neynəməliyəm, mən işləyə bilmirəm. Hara gedirəm, mənim xəstəliyim imkan vermir. Heç bir, nə devlət işində, nə də bir şəxsi işdə, mən işləyə bilmirəm. Gedirəm kimisə işini görməyə, orada bir özümdən gedirəm, hamı deyir ki, heç kim yani istəmir də, deyir, ölüb eləyəcək, işə düşəcəyik. Biz də bu ölkənin vətəndaşlarıyıq. Biz də bu ölkənin vətəndaşlarıyıq. Ölkədə ən sadə problemə görə biz sizə məcbur etməyə, müraciət etməyə məcbur olduq. Cənab Prezident, mən buradan üzümü sizə tuturam. Sizə mən sizdən artıq dərəcədən xahiş edirəm. Məni bir tapşırıq verəsiniz, məni bir dövlət xəstəxanasına yerləşdirələr, mənim müalicəmi, mənim əliliyimi təyin eləyələr. Heç olmasa mənim əlilliyimi bərpa olunsun. Mən dava dərmanımı ala bilmirəm, eləyə bilmirəm. Mənim himayəmdə az yaşlı mənim övladım var. Mənim atamdır, atam 130 manat pensiya alır. Onunla mənim özümü saxlasın, mənim ailəmi saxlasın, mənim dava dərmanımı saxlasın, neynəsin. Mən də bu vətən uğrunda olmuşam da, mən də bu vətən uğrunda. Getmişəm orada, bir il iki ay mən orada xidmət eləmişəm, bir il iki ay. Getmişəm orada, mən axırda da mən bu vəziyyətdə, məni gətirib, məni şikəst eləyib bu vəziyyətdə, mənim canımın yarısı yoxdur. Yoxdur, mənim canımın yarısı. Mən belə vəziyyətdə məni gətirib atıblar dədəmin üstünə. A, dədəm 130 manatla mənə neyin əməlidir? Nə qayırmalı, nətər saxlasın məni? Dava dərmanlarımı mənim nətər alsın? Mən nə qayırım? Məmuru, icra başçısı. Gedirəm qəbuluna, icra başçısı məni qəbul eləmir. Belə olmaz axı. Adı dövlət qulluqçusu gedənlər vətəndaşla qulçu mu rəftar eləməlidir mi? Ha, valla adam yaşamaqdan bezir. Sahil babayı, buradan üzümü saat tuturam. Vicdanın olsun, insafın olsun. Abi sen bu cemaati ne inemezsin? Sen fikrin nedir? Sen 130 manatla sen özün dolana bilersen. Sen özün ne inebilersen? Ben 130 manat, benim hiç dermanlarım diyor. Adice bak bir tane bu reseptim, 120 manat. Bir aylık bir tane bu reseptim 120 manat. 130 manat pensiya verirlər, onu da mal çox görürlər. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.